Türkiyənin qələbəsi, xalqın baş naziri Nikol Paşenyanın gəmisi, korrupsiya, koronavirus pandemiyası ilə mübarizədə samarasızlıq və xroniki büdcə qıtlığı burulğanma düşüb. Siyasi rəqiblərin zərərsizləşdirilməsinə qarşı hökumət güc strukturlarından istifadə edir. Bunun arxasında isə müxalifəti həbslə hədələyərək qorxutmaq məqsədi də yanır. Nikol Pashinyanın baş nazirliyinin son 2 ilində təhlükəsizlik qüvvələrinin rəhbərləri 3 dəfə dəyişdirilib. Görünür ki, Milli Təhlükəsizlik Xidməti və polis onun inqilabı tapşırıqlarını tam yerinə yetirmir. Keçmiş prezident Serj Sarkisyanın körkəkanı Mikayel Minasyan video müraciətlərində Paşinyanı, ailə üzvlərini və yaxınlarını Ermənistan iqtisadiyatının yüksək gəlirli, əhəmiyyətli sahələrində korrupsiya sxemlərini həyata keçirməkdə günahlandırıb. Bundan əlavə, söhbət xüsusi olaraq tütün məhsullarının qaçaqmalçılığı, silah ticarəti kimi cinayət fəaliyyətlərindən gedir. Silahların yenidən satışı ilə saxtakarlıq ittihamları birbaşa Ermənistanın əsas hərbi-siyasi müttəfiqi Rusiyanın maraqlarına zərbə vurur. Rusiya-Ermənistan arasındakı təhlükəsizlik əməkdaşlığı bir çox səbəbdən spesifikdir. Ermənistan ərazi baxımından kiçik imkanlara sahibdir. Münaqişələr və ya münaqişə təhlükəsi demək olar ki, bütün qonşu ölkələrdən qaynaqlanır. Bu şərtlərdə Rusiya ilə ittifaq Ermənistan üçün çox vacibdir. Moskva öz müttəfiqinin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında təhlükəsizliyinin garantidir və öhdəliklərini tam şəkildə yerinə yetirir. 102-ci hava desant qüvvələri bazası Ermənistanın Gümrü şəhərində yerləşir. Ermənistan Silahlı Qüvvələrinin korpuslarının biri Birləşmiş Rusya-Ermənistan hərbi qruplaşmasının tərkib hissəsidir. Uzun illərdir ki, Rusiyadan Ermənistana silah tədarükü Rusiya daxili qiymətlərlə və hətta Rusiyanın verdiyi kredit əsasında, yəni praktik olaraq pulsuz həyata keçirilir. 2018-ci ilin mayında Nikol Paşinyan hakimiyyətə gələndə Rusiya ilə münasibətlərdə gözlənilməzlik dövrü başladı. Gündəmdəki həll olunmamış məsələlərin siyasi gümbəğün böyüyür. Cənubi Qafqaz dəmir yolunun cinayət təbiiqi və eyni zamanda Qazpromdan Erməni istehsalçıları üçün güzəştli qiymət tələbi. Hər şey Paşinyanın Ermənistan hökumətinin iştirak etdiyi qanunsız beynaxaq silah ticarət sxemlərindən bəhs edən növbəti video müraciəti ilə başlayıb. Ermənistanın daxili prosesləri barədə məlumatı olan Minasyan bu işdə David Qaltsyan adlı birinin rolunu vurğulayıb. Minasyanın sözlərinə görə o bu əməliyyatları aparmaq səlahiyyətlərini şəxsən Paşinyandan alıb. Baş nazir Nikol Paşinyan Müdafiə Nazirliyi vasitəsilə David Qaltsyana ölkə adından təxminən 100 növ silah sifariş etmək imtiyazını verib. Ondan sonra Ermənistan məsələn bu 100 növdən 60-ını Qaltsyandan alır. Silahların pulu ödənildikdən sonra onlar Ermənistan'a gətirilir. Sənədlərlə bağlı hər şey qaydasındadır, amma bir istisna var. Əvəzə sifariş verilmiş, lakin pulu ödənilməyən 40 növ silah David Qalsyan tərəfindən üçüncü ölkə kimi müqaviləsi olan dövlətlərdən birinə birbaşa Rusiyadan göndərilir. Bu üçüncü ölkədən silahlar dördüncü bir ölkəyə çatır. Minasyan deyir Davikliqla sənadın adı uzun müddətdir ki, münaqişə bölgələrində silahların qanunsuz daşınması və satışı barədə xəbərlərdə yer alır belə ki, Qalsyan və onun çoxsaylı şirkətlərindən BMT təhlükəsizlik şurasının hesabatlarından birində Liviya və daha sonra Suriya silah tədarüki Əsəd hökumətinə qarşı çıxan adı açıqlanmayan qruplara Ukrayna prezidenti Petro Paraşenko'nun offşor şirkətinin hesabına olan ödənişlərdə və bir çox məhkəmə sənədlərində də bəhs olunur. Yəni hökumətin himayəsi altında Galsyan müttəfiqlik ölkələrinə uyğun olaraq Rusiya tərəfindən verilən endirimlərdən istifadə edərək hərbi məhsulları üçüncü şəxslərə satır. Rusiyanın Ermənistana növündən asılı olaraq daxili qiymətlərlə silah tədarük etdiyini nəzərə alsaq, bu endirimlər dünya qiymətləri ilə müqayisədə 15-40 faizə bərabər olur. Son bir neçil ildə Rusiyanın Ermənistana 300 milyon dollar silah krediti ayırdığını nəzərə alsaq, Rusiya büdcəsinə 60-90 milyon dollar arası daha az vəsait daxil olur. Bundan sonra baş nazirin büdcədən kənar iş planlarının donması, 2019-cu ildə David Qalsiyanın Rusiyada 10 il müddətinə arzuolunmaz şəxs elan edilməsi ilə Erməni elitasının silahlanması ilə bağlı məlumatlar kütləvi informasiya vasitələrinə ötürülməyə başlayıb. Ermənistanın yeni hakimiyyəti sələflərinin saxtakarlığını inkar etməklə məşğuldur. Belə olan halda sual olunur: Nə üçün Paşinyan Qalsiyanın qovulması ilə bağlı məsələni tənzimləmək əvəzinə hərbi məsələlər üzrə köməkçisi Arşaq Qarapecsiyanı gizli şəkildə Moskvaya göndərir. Ermənistanın auditor palatasının rəsmi hesabatına əsasən, ölkənin qeydiyyatda olan 28 təyyarəsindən onu yük aviyadaşımaları məqsədi ilə Cənubi Sudana və Çadda olub. Aydın məsələdir ki, Ermənistan təyyarələri adı çəkilən ölkələrdən naringi daşımaq üçün uçmuyub və bu proseslər 2019-cu ildə Məxməli inqilabdan sonra baş verib. Elə həmin ildə Ermənistanın Mars Aviya şirkətinin təyyarəsi Moqizişo aeroportuna məcburi qəza eniş edib. Çox güman ki, dırnaqarası qəza enişi səbəbinin altında silah sursat daşımaq məqsədi olub. Siloh ticarətində xüsusi xidmət orqanlarının sabik rəhbəri David Şahnazaryanın adı da hallanır. Rusiyadan qovulmuş Qalsyan isə Paşinyanla birgə Ermənistanla müştərək şəkildə inşa etdirilmiş Kalaşnikov zavodunun rəsmi açılış mərasimində iştirak edib. Bütün bunlar onun işarə edir ki, Paşinyan işlək mexanizmi idarəçiliyi altına alaraq əldə etdiyi qazancı leqitim hala gətirməyi düşünür. Ona görə də Paşinyanın bu silahlardan hansı məqsədlərlə istifadə edəcəyi qeyrinməyan olaraq qalır. Nikolun yürütdüyü xarici siyasətin Rusiya zərər vurmayacağı ilə bağlı heç bir zəmanət yoxdur. Ermənistan hakimiyyəti tərəfdaş seçməkdən naşa olduğu üçün Rusiya istehsalı olan silahlar rahat şəkildə təsadüfi əllərə keçə bilər. Bu isə Rusiyanın beynəlxalq maraqları üçün təhlükə deməkdir. Məsələn, bu silahların müdafiə ocağı olan Yaxın Şərqdə elə Rusiya hərbiçilərinə qarşı istifadə olunmayacağını kim iddia edə bilər? Ermənistanın silah ticarətini şaxələndirmək sə yeni mərhələyə qədəm qoyur. Paşinyan korrupsiya adı ilə yerli oliqarxlardan topladığı milyonlarla dollar vəsait guya ordunun maddi-texniki bazasının gücləndirilməsinə yönləndirilir. Həmin pullarla İordaniyadan 35 modernləşdirilmiş Zenit raket kompleksi alınıb. Elə bu ticarətdən meydana çıxan rəqəmlər və silahların keyfiyyəti bəzi sualların yaranmasına gətirib çıxarıb. Ekspertlərin fikrincə, sözü gedən silahların təzəsi İordaniyada mövcud deyil. Demək ki, Paşinyan istisna ol müddətini keçmiş silahlara pul xərcləməklə yaxud pul silməklə məşğuldu. Buna görə də silah ticarəti ilə bağlı öz planları olan Paşinyan Ermənistanda Rusiyanın silah ticarətində inhisarçılıq olduğu görüntüsünü yaratmağa çalışır.